Bir çərçivənin üzərində 5 ədəd nabor. Hər hava şəraitinə uyğun yay, qış, payız daimi istifadə etmək üçün bir eynək, həm xanım, həm bəy üçün. Üzərində 5 funksiya şüşə, qoruyucu şüşələrdir. Birinci şüşəsi gecə üçün nəzərdə tutulmuş şüşədir, antifaradır. Ton olaraq yola aydınlıq verir, maşın şüasından qoruyur, dumanlı havalarda çox kömək eləyir. İkinci şüşəmiz üst hissəsi bordo və alt hissəsi dəniz mavisi, əməliyyat olan göz, çöl şəraitindən yaşarıb qıcıqlanan, narahat olan gözlər üçün çox effektli bir şüşədir. Üst hissəsi tünd, alt hissəsi bordo olan payız, qış aylarında istifadə etmək üçün gözü açan, tam rahatlıq verən bir şüşə rəngidir. Tam günəş şüasından 100% qoruyucu zir qara palovoy şüşə, tünd şüşəmiz. Sonda isə daimi istifadə etmək üçün, payız, yay, qış istifadə etmək üçün seri palavinka əsasən maşın şəraitində çox effektlidir. Bilə-bir qabın içərisində yerləşir. Çərçivə materialı elastik olmayan material, burnu, qulağı incitməyən. Çərçivənin alt hissəsindən də optik görmənizi təmin eləyən şüşə də hazırlaya bilərik. Həm görmənizi təmin eləsin, həm beşli komplekt kimi də istifadə edə bilərsiniz. Əgər gözdə zəiflik yoxdursa, sadəcə gözünüzü qorumaq üçün 5 naboru ala bilərsiniz. Alt hissəsində astigmatizm, optik, mənfi, müsbət şüşələrdə hazırlanır. Hal-hazırda tanıtım üçün də 5 naboru endirmə qoymuşam. Həm xanım, həm bəy istifadə edəcəyi maraqlı bir altıbucaqlı model.